Bakının Xətai rayonu ərazisində hərbi sursat aşkar edilib. Məlumatla əlaqədar dərhal Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilasetmə xidmətinin minalardan təmizləmə üzrə çevik qrupu hadisə yerinə cəlb olunub. Ərazidə müvafiq təhlükəsizlik tədbirləri görüldükdən sonra baxış zamanı sursatların döyüş tətbiqinə yararlı 2 ədəd F1 əl qumbarası və 2 ədəd UZRQ-nin partladıcısı olduğu müəyyən edilib. Sursatlar mütəxəssislər tərəfindən zərərsizləşdirilməsi üçün ərazidən götürülərək kənarlaşdırılıb.